Rusiya-Ukrayna müharibəsi davam edir. Son 24 saatda olanları diqqətinizə çatdırırıq. Belə ki, Rusiya tərəfi açıqlanan son məlumatda bildirib ki, qüvvələri Ukraynanın Donetsk vilayətindəki Mikhailovka qəsəbəsini nəzarətə götürüb. Ukraynanın isə münaqişə ilə bağlı son məlumatlarına görə həmin gün cəbhədə intensiv döyüşlər gedib. Rusiya Müdafiə Nazirliyi bildirib ki, qoşunları son 24 saat ərzində Ukrayna hərbi aerodromuna və pilotsuz uçan aparatların saxlanıldığı ambara zərbələr endirib. Nazirlik həmçinin qeyd edib ki, Ukrayna qüvvələri Kursk istiqamətində sərhəddi pozmağa cəhd edib, lakin hücum Rusiya qoşunları tərəfindən dəf edilib. Bu arada Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı son 24 saatda cəbhə xəttində 80-dən çox döyüş baş verdiyini bildirib. Ukrayna tərəfi bildirib ki, ən şiddətli döyüşlər Kurakova istiqamətində olub. Rusiya qüvvələri gün ərzində 19 hücuma keçib, döyüşlər hələ də Pokrovsk istiqamətində davam edir.